Bakıdan Gürcüstan sərhədinə dək 503 kilometr məsafəni əhatə edən magistral yolun 130 kilometrliyi Gəncə-Qazax-Gürcüstan sərhədi hissəsi 4 hərəkət zolağını genişləndirilir. Tikinti quraşdırma işləri magistral avtomobil yolunda vətəndaşların rahat və maniyyəsiz hərəkəti dayandırılmadan yerinə yetirilir və inşaat norma və qaydalarının tələblərinə uyğun keyfiyyətlə aparılır. Sovetlər İttifaqı normativləri əsasında tikilmiş yollarda 90-cı illərdə beynəlxalq tranzit yüklü maşınların sayının artımı nəticəsində aşınmalar əmələ gəldi. Bu isə ciddi mənada hərəkətə maniyyə törədirdi. Məhz ölkə rəhbərliyi tərəfindən ilk növbədə magistralların ikinci texniki dərəcə uyğun tikinti ilə bağlı yol təsərrüfatı işçilərinə tapşırıqlar verildi. Bu işlərin qısa müddət ərzində icrası rahat gediş-gəlişi təmin etdi. Bundan sonra isə magistral yolların artıq müasir səviyyədə birinci dərəcəyə uyğun yenidən qurulması işlərinə başlanıldı və beynəlxalq miqyaslı M2 magistralının Bakı-Gəncə hissəsi hazır oldu. Hazırda isə magistralın Gəncə-Gürcüstan sərhədi hissəsi genişləndirilir. Layihəyə əsasən yolun ümumi eni 27,5 metrdir. Hər birinin eni 3,75 metr olmaqla 4-6 hərəkət zolağından ibarət yolun örtüyü polimer asfalt beton olacaq. Yol yatağının qalınlığı ümumilikdə 72,5, asfalt beton örtüyü 3 lay olmaqla qalınlığı 27 sm təşkil edəcək. Hazırda yol boyu yeni torpaq yatağının tikintisi, qaya dolğusu və dənəvər tərkibli əsasın tikintisi, həmçinin su ötürücü boruların, alt keçidlərin və körpülərin inşası işləri aparılır. Buna paralel olaraq qırma daşlı əsasın tikintisi və asfalt beton örtüyünün döşənməsi işləri də görülür. Layihə çərçivəsində 27 yol qovşağı və ötürücüsü, 17 avtomobil körpüsü, 71 yeraltı keçid, 45 düzbucaqlı su keçidi, 539 su ötürücü boru inşa edilir. Layihə boyu zəruri yerlərdə 85 avtobus dayanacağı quraşdırılacaq. Artıq su ötürücü keçid və boruların inşası 38%, yeraltı keçidlər üzrə 36%, yol ötürücü, qovşaq və körpülər üzrə isə 37% işlər yerinə yetirilib. Ümumilikdə isə yol boyu işlərin fiziki tərəqqisi 39% təşkil edir. Layihənin icrası zamanı tikinti ərazisinə və mühafizə zolaqlarına düşən maniyyələrin köçürülməsi, torpaqlara görə vətəndaşlara kompensasiyaların ödənilməsi qanunvericiliyə əsasən həyata keçirilir.